Değer verirse bitirdin. Hamıdan üstün tutursan bitirdin. İstemediğin kadar sevdin onu. Bitirdin. Hiç kimi bugüne kadar yazmadığı şehirler yazdın ona. Bitirdin. Ona hayatındaki en güzel hisseni, onunla seni ifade eden parçanı sipariş ettin, hediye ettin. Bitirdin. Belki de o seni tekliğe bırakmak için sevdi. Belki de sen bu hayatta yalnızlığın ne olduğunu bilmek için sevdin. Belki de hakikaten tertemiz sevdiğin için itirdin. Bunun belkesi de yoktur. Hakikaten seven insanlar səhv edər. Çox da büyük səhvler değil. Mesela başka biri ona baktı deyə de ola bilirsin. Sevdiğin insan da bundan korkar ki sana sual verir. Sen niye əsəbisən? O isə sevən insan əsəbidir. Ağlı itə bilər, qısqanar, başqa biri baxdığında yenə ağlı itər. Çünki sevən insan qıya bilməz. Başqası onu ondan alacaq deyə qorxur. İtirmək qorxusunu qanına qədər işləyir. Yağış yağmasa da insanın ürəyi islanar. Qar yağmasa da insanın ürəyi donar. Baxmayın, buludlar göy üzündədir. Əslində buludlar yer üzündədir. İnsanın gözü üzərində elə qara olar ki, şimşəklər çaxsa az qalar. Şeirlər yazsan az qalar. Mahnılar oxusan az qalar. Nə qədər kağız qoyursan, qoy kağız üstə. Nə qədər kitab çıxarırsansa çıxar o kağızlardan. Yenə az qalar. Sevən insan ancaq sevdiyi ilə doyar.